İmtihan mərkəzinin 19 iyulda qabiliyyət imtihanı vermələri olan abituriyentlərə müraciət etməsindən danışa müraciət edirlər və bildirirlər ki, Nazirlər Kabinetinin müvafiq qərarı ilə iş və istirahət günlərinin yerləri dəyişdirildiyi üçün təsviri sənət istiqaməti üzrə 19 iyul 2021-ci il tarixində nəzərdə tutulmuş imtihanlar 17 iyul tarixinə keçirilir və beləliklə də 19 iyulda rəngarlıq komissiyasının rəngarlıq imtihanı və təbii ki, heykəltaraşlıq komissiyasının yapma imtihanı qeyd edilmiş abituriyentlər 17 iyul tarixində imtihana gəlməlidirlər. Bu abituriyentlər yenilənmiş buraxılış vərəqələrini Dövlət İmtihan Mərkəzinin saytından da çap edə bilərlər. Təbii ki, hər zaman olduğu kimi bütün abituriyentlərimizə uğurlar arzuluyuruq və ən böyük arzumuz da nədir? Tezliklə tələbə adını qazansınlar.